Hoş gördük her birinizi. Sualların izahı ile devam edirik. Ee, 11. sual. Verilmiş program fragmenti icra edilirse simvollar ekranda hansı formada görünecek? Ee, 3 tane print görürük. A, B, C simvolları çap olunacak. Set metodu, SEP e, operator'unun end operatorunu görürük. End operatoru e, kursoru olduğu mövqeyde saxlayırdı. SEP isə simvolları e, birləşdirilir və araya da neynirdir. Burada e, qoyulmuş işarə e, ət xərcəsinə əlavə eləyəcəkdir. Burada e, nəyə diqqət yetirmək lazımdır? 3-cüyə e, baxsaq, bura baxsaq, e, cavablarda e, cavablarda rahat görə bilərik. Ən sonda C, D çap olbunmalıdır. C, D. Deməli ki B variantı ola bilməz. D variantı ola bilməz. E variantı da ola bilməz. Ola biləcək cavablar A-n C-dir. Nə demişdik? Demişdik ki, sep simvolları birləşdirir, araya bu simvolu qoyacaq. Deməli ki, C variantı da ola bilməz. Onda bizim cavabımız qalır A variantı. Bu qədər sadə. 11. Aşağıdakı proqram fraqmenti icra edilərsə A, B, C dəyişənlərinin son qiymətləri hansı olar? Maraqlı sualdır. Burada uyğunluq gözlənir. Yəni bu o deməkdir ki, A 12-ni, B 13-ü, C 14-ü alır. E onda yazaq burda A = 12, B = 13, C = 14. Biz bilirik ki, proqramlaşdırma sağdan sola doğru işlənir. Əgər sağdan sola doğru işlənirsə, bu yazılış belə olmalıdır. A, B mənimsədilib nə? A + B, yəni 25 və A + C, yəni 26. Onda buradan ıı, anlayırıq ki, A-nın yeni bir qiyməti əmələ gəldi. 12 idi. Bu qiymət silindi. A-nın yeni qiyməti oldu 25 və B-nin yeni qiyməti oldu 26. C-nin qiymətində isə heç bir dəyişiklik olmadı. Demək ki, biz bu sətiri də işlədik və düşürük aşağı. Burada alırıq ki, B, C bərabərdir. Mənimsizli B ilə C dəyişənləri məhsuludur. Nə? B ilə A-nın cəmi, B ilə A-nın cəmi eləyir 51 və b ilə c-nin cəmi də eləyir 40. Yəni biz buradan anlayırıq ki, b-y yeni qiymət alındı 51, yəni b = 51. c-y yeni qiymət alındı 40 və a də heç bir qiymət dəyişikliyi olmadı 25. Sonda biz bunları aldıq. Bizə deyək ki, abc dəyişəndən son qiymətləri hansı olur? 25 51 40. Yəni a variantı. 13-cü sual. Onun elementi olan A siyasi müsbət elementlərin ədədi ortasının tapılma proqramının son cətrində hansı ifadə olmalıdır? Ədədi ortan e, riyaziyyatdan bildiyiniz kimi ədədlərin sayı, ədədlərin ədədlərin cəmi daha doğrusu, ədədlərin cəmi onların ədədlərin sayına bölünməlidir. İndi biz baxırıq, MK0 qiymətlərini alır, 1-dən 10-a qədər i e, 1-dən 10-a qədər qiymətlər alır. Burada nəyi yoxlayırıq? Bax bura diqqət yetirmək lazımdır, Bax, bu hissəyə. Yazır ki, əgər listin, a listinin i-ci elementi böyükdürsə 0-dan. 0-dan böyük olmaq ədədin müsbət və ya mənfi olması, yəni bir ədədin 0 ilə müqayisəsi Yəni 0-dan böyük və ya da 0-dan kiçik olmasa onun müsbət və ya da mənfi olması deməkdir. Yəni listin elementi 0-dan böyükdürsə, yəni biz bu o deməkdir ki, müsbət olub olmadığını yoxlayırıq. Əgər listin elementi müsbət deyilsə, yerdə iki hal qalır. Ya 0-dır, ya da mənfidir. İndi burada onu anladığıq ki, müsbət listin içində əgər müsbət element varsa, müsbət element varsa, müsbət elementləri cəmləyirik ə m dəyişəndə yadda saxlayırıq. Demək ki, m m müsbət elementləri cəmləyir, ədədləri cəmləyir. n cəmləyir, cəmi tapır. k isə nə eləyir? Müsbət elementlərin sayır. Düstur m cəmləyir, k isə sayır. Onda son sətirdə hansı ifadə olmalıdır? Əgər m m ədədi orta tapıramsa, ədədi orta düsturuna görə bütün iş forun işi bitib bittikdən sonra ə, sonda belə bir ifadə yazılmalıdır. Yəni ədədi orta SR dəyişəndən FR adında ifadə ediliblər. Onda nə olmalıdır? C m bölünməlidə k-ya. Proqramlaşdırma dilində də bu belə yazılacaqdır. SR es, = m / k şəklində. Yəni hansı olmalı idi? C variantı. 13 14-cü sual. N elementi olan A siyahısını emal edən proqram fraqmentinin təyinatını müəyyən edin. N nə iş görür? Onu müəyyən etmək lazımdır. Eee siyahı siyahısı var, len len onun uzunluğunu tapacaq. Bu o deməkdir ki, N müəyyən bir qiymət alır. Yəni siyahının uzunluğu nə qədər, neçə element varsa, N həmin qiymət alır. İ burada eee N-ə qədər davam edəcək. 0-dan N-ə qədər. Və 1 vahid artır. Biz də soruşuq, bayaq ki hmm, bundan qabaqki sualdır. Listin 2-ci elementi 0-dan böyükdürsə, yəni müsbətdirsə deməkdir. Müsbətdirmi? Bizə sualını verilir. Müsbətdirmi? Əgər müsbət deyirsə, müsbətdirsə, müsbətdirsə nəyinir? Həmin elementi S ilə cəmləyir, elə S-ə məxsədir. Yəni nə eləyir? Bu ifadə müsbət ədədləri cəmləyir. Yəni müsbət ədədləri cəmləyir. Nə? S. L nə deməkdir? Yəni ədəd müsbət deyilsə, yerdə 2 dənə hal qalır. Bu L halı ya 0-a bərabərdir, ya bərabərdir 0-a, ya da ya da Nədir? Mənfidir. Mənfidir. Əksalı. Onda nə edir? K-nı 1 vahid artırır. Yəni dolayısıyla nə edir? Müsbət olmayan müsbət müsbət olmayan olmayan, müsbət olmayan ədədləri sayır. Yani görək hansı hangi cevaplar olabilir. A siyasının müsbet elementlerinin cemini, es, cemini ve sayını tapır. Hayır. Müsbet olanların sayını tapmır. Müsbet olmayanların sayını tapır. Demek ki A variantı değil. A siyasının müsbet elementlerinin cemini, es ve müsbet olmayan elementlerin sayını tapır. Cevap budur. A siyasının menfi elementlerinin sayını, menfi yok. Müsbet olmayan çünkü sıfırda olabilir element. mənfi olmayan ansiyasının mənfi elementlərinin sayını və müsbət elementlərin cəmini tapır. E, böyük ehtimal ki, çoxsu e, müəllimlər burada 0-a bərabər olma halını nəzərə almadan bu suala cavab kimi götürə bilərlər, amma bu doğru cavab deyil. Burada müsbət olmayan olmalı idi. Ansiyasının müsbət elementlərinin sayını, bu xeyr sayını tapmır, cəmini tapır. Ansiyasının müsbət elementlərinin sayını tapır. Bu da yanlıştır, çünki cəmini tapırdı. Belə 15-ci sual. 15-ci sual bu cəbrə nə aiddir? Burada deməli əməllər ardıcıllığına görə əvvəlcə mötərizənin içi, vurma, toplama, sonra isə implikasiya işlənməlidir. Bu qaydaları nəzərə alaraq bu cəbrində olan qaydalara diqqət yetirsək, biz deməli burada mötərizənin içini işlətsək, B-nin inkarı ilə B-nin toplanması bizə biri verir ee b-nin inkarı ilə b-nin vurulması bizə 0 verir. ee b-nin inkarının b ilə toplanması bizə elə b-nin inkarını verəcək, heç nə təsir eləmir. Bu təsirsiz element qaydasına uyğundur və burada da a-nın 1 ilə vurulması da elə a-nın özünü verəcək. Deməli bu ifadə ümumilikdə bizə verəcək a-nı implikasiya işarəsi qalır. Burada da b-nin inkarı Demek ki cevap C variantı olacak. Geçtik 16-cı suala. A siyasını emal eden program fragmenti için hansı fikirler doğrudur? E, A siyahıdır. For i in A yazıp o demektir ki i A listinin A siyasının içindeki elementleri ardıcılıkla götürür. Bir bir. Elementi götürdüğü küçük bərabərdirmi 0 kiçik bərabər olub olmadığını yoxlayır. Yəni 0-a bərabərdirsə və ya 0-dan kiçikdirsə şərt doğru olur. Onda nə edəcək? i-nin elementini çap edib və işi sonlandıracaq. Deməli i listin içindəki elementlər müsbət olanda if işləməyəcək. Müsbət element olanda şərt doğru olmadığı üçün if işləmir. Nə zaman işləyəcək? Ya sıfır olmalıdır ya mənfi olmalıdır. Yəni müsbət olmamalıdır ki, şərt işləsin. Gəlin yəni, cavablara baxıb görək cavablarda nə var. Deyək ki, i dəyişəni A siyahısının elementlərinə birbaşa müraciət edir. Bəli, listin içində bir-bir elementləri ardıcıl olaraq götürəcək. Bir doğrudur i dəyişəni asiyasın elementlərin indekslə müraciət elir. Xeyr, elementin özünə müraciət elidir. İndeksinə yox, nömrəsinə yoxdur. Proqram a siyahısının ilk mənfi elementini çap edir. İlk mənfi elementini çap etmə. O o zaman olardı ki, i < 0 yazılardı. Çünki 0-dan kiçik olanda mənfi olur. 0-a kiçik həm də bərabər olanda mənfi olma halı deyil bu. Müsbət olmayan hal deməkdir. Onda 3 cavabı da doğru olmayacaq. Amma çəşdilici də ola bilər ki, kimilər də bunu doğru götürə bilər. Proqram A siyahısının ilk müsbət olmayan elementini çap edir, bunu dedim mən, doğrudur. Proqram A siyahısının bütün müsbət olmayan, bütün müsbət olmayan elementlərini çap edir yazдым. Xeyr, çap etmir. Niyə? Çünki birincini çap edən kimi müsbət olmayan elementini çap edən kimi breaki görür, yəni dayandırır içə. Hamsını çap edə bilməyəcək. Proqram A siyahısını, A siyahısının ilk müsbət olmayan elementin nömrəsini çap edir. Xeyr, i də danışdıq ki, burada nömrə deyil, elementin özüdür. Bu da doğru olmayacaq. Yəni doğru olan cavablarımız 1-dən 4-dür, A variantı. Növbəti suala keçək. 17-ci sual. Proqram fraqmentinin icrasından sonra A siyahısının elementləri hansı formada çap olunacaq? Boş listimiz var, adı A-dır, A listidir. Nə iş görür? 4 e range. Hansı qiymətlər alır? 1-dən 15-ə qədər 3 artımla. Yəni i e burada hansı qiymətləri alacaq? i e burada alır 1, 3 artdı 4, 3 artdı 7, 3 artdı 11, 3 artdı 14. Və i e bu qiymətləri alır. Sonra nə eləyir? i e aldığı qiymətləri 2-yə vurur, append eləyir A listinə. Bizim bir A listimiz var idi axı. Oran inir. Addım addım əlavə eləyəcək. Nəyi? İ-nin birinci qiymətini götürür, 2-yə vurur, əlavə eləyir. Yəni 2-ni. Sonra növbəti qiyməti götürdü, 2-yə vurdu, əlavə elədi. Növbəti qiyməti götürüb 2-yə vurub əlavə eləyib növbətini də həmçinin və digər bu 28-də. Mən burada nə isə səhv yazmışam. Çünki siz də demirsiniz Yə, 3 vahid artanda 7-dən sonra burada 11 yox, 10 gəlməlidir. Burada da 13 gəlməlidir. Belə. Deməli onda burada 20 olmalıdır. Burada da 26 olmalıdır. Belə. Davam eləyək. Yaxşı ki tez gördüyü səhvim. Eee, deməli buradan biz əlavə elədik. Bizim artıq yeni bir boş listimiz yox, onun içini doldurduq. Bu dövrün işi bitdi. Bu dövrün işi bitəndən sonra növbəti bir dövr görürəm. Yəni i yeni bir qiymət alır. i hansı qiymətləri alır? Alır bu dəfə 1-dən 5-ə qədər. i alır 1-i, 2-ni, 3-ü, 4-ü, 5-i ala bilmir. 5-ə qədər. Düşür aşağı. Şərti görür. A A listinin i-inci elementi. Gəlin nömrələyək, yaddımızdan çıxmadan bir dəfə buranı nömrələyək. 0 1 2 3 4. İndi bizə deyir ki A listinin i-inci elementi, yəni burada 1 də axı. A listinin birinci elementi nədir bizdə? 8. 2-yə böləndə qalıq 0-a bərabərdirmi? Bəli, şərt doğrudur. Şərt doğrudusa nə eləyir? A-nın i-inci elementinə, yəni hələ 8-in yerinə, 8-in yerinə nə eləyir? A-nın i-inci elementi, yəni 8-i 1 vahid artırır və mənimsədir. Yəni 8-in yerinə onu 1 vahid artırılmış Elə artırılmış qiymətini mənimsədir. Onda yeni bir list düzəldək aşağıda. Bizim üçün onda yeni bir listəmələ gələcək. 0-cı elementə değmir. Niyə? Çünki 1-dən başlayır. Onda 2 qalacaq yerində. Növbətə elementi 1 vahid artıracaq, 9. Sonra i-nin qiyməti 2 olur. A-nın ikinci elementi cütdürümü? Burada onu yoxlayır. Bəli, cütdür. Onda nə edir? 1 vahid artırır, elə 15. Elə öz yerinə mənimsədir. Bu prosesi İ digərində də tətbiq edilir və növbətində də 1-də, 2-də, 3-də, 4-də tətbiq edilir. Yəni burada da olur 27. Nə deyilməmişdi? 0-cı yerdə duran elementə toxunmamışdı. Niyə? Çünki i 0 qiymətini almır. Deməli onda 2, 9, 15, 21, 27. 2, 9, 15 A variantında doğru cavab var. Ümid edirəm anlaşılan formada olmuşdur. Növbətinə keçək. Hansı HTML teqi veb səhifədə üfüqi xətt çəkmək üçündür? Bu, əgər nəzəriyyənə oxuyursunuzsa, B variantı olduğunu biləcəksiniz. Apollo proqram icrasından sonra ekranda hansı nəticə çıxacaq? X və Y dəyişənlərimiz var. X-in qiyməti 500-dür. Y-nin qiyməti 400-dür. Nə baş verir? Bizə deyir ki, şərt doğrulsa X Y-dən ə e, böyükdürmü? x y-dən böyükdür. Görürük. Demək ki, bu hissə turudur. Ağca doğrudur. Doğrudursa, deyir ki, y-nin qiymətini x-ə mənimsət. y-nin qiyməti 4dirsə, deyir ona x-ə mənimsət. Yəni biz x-in yeni bir qiymət alırıq. Artıq bu köhnə qiymət getdi. x-in yeni qiyməti oldu 400. Əks hala baxmırıq, çünki burada şərt doğru idi. Bizim üçün deyir yaz yenə. Nəyi yaz? x-ı yaz. Onda yəni 400 yazacaq. Qoşduq qoy, sonra y-i yazdı. Yəni y-nin də qiyməti dəyişməyib, 400 qalıb. Yəni doğru cavab A variantıdır. 19-cu sual. Aşağıda verilən alqoritm icrasından sonra x dəyişəni 50 qiymətini alır. y dəyişəninin başlanğıc qiymətini müəyyən edin. Burada 2 üsulla getmək olar. Dir son qiymət 50 alırsa, bu son qiymət burada x-in cavabıdır. Elə deyilmi? Yəni burada x-in cavabı əgər 50-dirsə, onda belə çıxır ki, nəyi 2-yə vura bilə 50 eləyər? Yəni burdakı x-in cavabı 25 olmalıdır. Əgər burdakı x-in cavabı 25-dirsə, Nəyinə vuranda 25 alınmışdı? Onda belə sanki burdakı x-ın cavabı 5 idi. Əgər burdakı x-ın cavabı 5dirsən, nəyin üzərinə 3 gələndə 5 eləyər? 2-nin üzərinə. Yəni biz burada y-ın cavabını 2 aldıq. Bu bir yox. Kim istəyir bu yolla eləyək, istəməyənlər üçün başqa bir yol deyirəm. Yəni gətirib əvəz etmək yolu. Biz bilirik ki, x-ın cavabı nədir? x-ə məlimsədilib y+3 Aşağıda deyir ki, x-ə mənimsədilib nə? x-i x-a vurublar. x-in qiyməti bu dəyəri gətirib yazıram yerinə. y + 3-ü vururam y + 3-ə. Yəni kvadrat demək idi, də elə. x-in yeni bir qiymət aldı. Sonra deyir ki, aşağıda x-a təzədən mənimsətiblər nəyi? Həmin bu qiyməti, həmin bu qiyməti 2-yə vurmaqla. Yəni y + x-in qiymətini, x-in qiyməti budur axı. Və onu 2-yə vurublar. Və son cavabı nəçə alıblar? 50 alıblar. Onda bu misalda işləsək, bu misalda işləsək, onda ben buradan taparam ki, y üstə ün kvadratı bərabərdir 25'e. Nəyin kvadratı 25 eləyir? Yani y 3 beraber olarak 5'e. Buradan da y beraber 2 alaram. Böyle də işləyə bilərsiniz. Ola ki, başqa bir yol da var. Yine hansısa bir yolla da eləyəm, eləmək olar. Bu kadar. E, burada yayımı dayandıra ve e, vaxt çox getməsi üçün getməməsi üçün dayandırıraq. Növbəti suallara növbəti hissədə baxarıq. İzlədiyinizə görə təşəkkür edirəm.